Hamıya salam uşaqlar. Bu günlərim bir dənə Brawl Stars hesabı satışa çıxdı. Bunu paylaşacağam kanalımda. Əgər istəyən eləyən olsa şərhlərə yazsın. Yəni WhatsApp nömrəsi ilə əlaqə olacaqdır. Qəşəngdir hesab, yaxşıdır. Əgər maraqlanmaq istəyirsinizsə belə şərhlərə yazın, orada nömrə yazacağam. Yəni oradan danışarsınız. Hesab əla hesabdır. Yəni baxın öz-özdə. Mənim belə Brawl Stars'dan çox başım çıxmır, amma belə kostyumlərdən görünür əladır. Bu Edgar'dır məsələn. Edgar'ın kostyumları qəşəngdir. Baxın belə kostyumlar, kombinlər hamısı bomba kimidir. Açıqlamalara qiymətini yazacağam hesabın. Bomba kimidir hesab, yəni əladır. Kanalıma abunə olmağı unutmayın buradan. Free Fire hesabları da satışa çıxacaqdır. Free Fire elmas vurmaq istəyənlər şərhlərə yazsın. Mini həftəlik vura bilirəm. Sonra yəni qiymətlərin hamısını əgər istəyirsinizsə şərhlərə yazın. Qiymətlərini deyərəm. Məncə bu Dynamite-dır. Baxın, qəşəngdir. Hesab zordur. Çox şeyin karakterin kostyumu var. 49 dənə karakter açıqda bomba kimidir yəni. İstəyən olsa şərhlərə yazsın. Hesab əla hesabdır. Tanışın hesabıdır. Videosunu atıb ki, bunu paylaşdı ilə, yəni istəyən eləyən olsa şey olsun. Əgər bu hesab alınsa, Free Fire hesabı da satışa çıxacaqdır. Hesabda mini həftəlik var, 90 elmasdır. 90 elmasdır. Hesabda yəni rovnu 90 elmas var bu dəqiqə. Hesab özü 28 səviyyədə hər halda görmüsünüz kanalımda var. Bilmirəm, o hesabı satacağam. Əgər bu hesab alınırsa, o birisi Free Fire hesabımı satsam. Yəni əladır. Hesab super hesabdır. İndi mənim o qədər başım çıxmış uşaqlar, sizin başınız sıxır da. Əla hesabdır hesab. Superdir da, yəni bomba kimidir. Ən azı hər karakterdə 2-3 şey var. Kostyum var. Hesab yaxşı hesabdır. Kommentlərə bildirərsiniz hesab haqqınızdakı fikirləri. Hesab pis hesab deyil, yəni nətər istəsəz deyərsiniz. Bu Bo'dur mən bilən. Hə, Bo'dur. Bunu bilmirəm, tanımıram. El Primo'dur bu. Yəni mən əvvəllər oynamışam Brawl Stars. Sonralar telefonum zəif olub deyə oynamamışam. İndi həvəsim yoxdur sözün düzü. Əgər bu hesab alınmasa, yəni bu hesabı özüm alacağam. Dostumun hesabıdır. Özüm alacağam bu hesabı. Gedişləndirəcəm, satacağam. Yəni vaxtında alın. Əla hesabdır.